Gəlin ballı tort hazırlayaq. Mənə görə ballı torta ən çox yaraşan krem budur. Qazançaya şəkər tozu, nişasta və vanil əlavə edib qarışdıraq. Daha sonra süd və qatılaşdırılmış süd əlavə edib tam açılanadək qarışdıraq. Plitənin üzərinə yerləşdirib dayanmadan qarışdıraraq qatılaşanadək bişirək. Sonda kərə yağı əlavə edib 1-2 dəqiqə qaynadıb tez soyması üçün uyğun bir qaba əlavə edib üzərini streçlə örtək. Qaymaq qatılaşanadək çırpaq. Soyumuş kremi də çırpıb qaymaqla birləşdirək. Dondurma dadında incə kremimiz hazırdır. Bugün özümü yorub yuxa açmaq istəmədim. Ona görə də milli dadım ballı tort yuxalarından istifadə etdim. İnanın, evdə hazırlanan yuxadan heç də fərqlənmədi. Çox dadlı alındı. Yuxaları bir-bir kremləyib üzərini və kənarlarını ovuntu ilə örtək. Mən korjun ikisini ovuntu üçün ayırmışdım. Cəmi 20 dəqiqə dincəldib dilimlədim. Ona baxmayaraq pambıq kimi idi. Əgər anidən qonağınız gələrsə, tortunuzu bu hazır yuxalarla hazırlayın. İnanın, çox köməyinizə çatacaq.